4-cü İslam Həmrəliyi oyunlarının bağlanış günü mayın 22-sində Bakı Olimpiya stadionuna gələcək tamaşaçıların daşınması xüsusi ekspres xətləri üzrə 430 avtobus hərəkət edəcək. Tamaşaçılar saat 17-dən 20-yədək 3 ekspres xətt üzrə seçilən istiqamətlərdə metronun 20 yanvar Gənclik və Qaraqarayev stansiyalarından Bakı Olimpiya stadionuna çatdırılacaq. Həmin gün Koroğlu Nəqliyyat Mübadilə Mərkəzinin fəaliyyəti səhər saat 6-dan dayandırılacaq. Bağlanış mərasimi günü bəzi yollara məhdudiyyətlər də qoyulacaq. Həmin nəqliyyat mübadilə mərkəzinə Bakı ətrafı kənd və qəsəbələrdən gələn 29 marşrut xətti üzrə avtobuslar metronun Qaraqarayev, Neftçilər və Həzastan stansiyalarına doğru yönləndiriləcək. Eyni zamanda şəhər mərkəzi küçə və prospektlərində, bir neçə küçə və prospektində daha doğrusu hərəkət məhdudlaşdırıldığından 2, 4, 5, 21, 32, 46, 88, 125 nömrəli marşrut xətlərində hərəkət istiqamətində dəyişiklik edilib. Bununla bağlı alternativlər də artıq müəyyənləşdirilib. Qeyd edim ki, 1 və 13 nömrəli marşrut xətləri üzrə hərəkət edən avtobusların fəaliyyəti saat 17-dən etibarən dayandırılacaq. 4-cü İslam Həmrəliyi oyunlarının bağlanış mərasiminin kesilməsi ilə əlaqədar may ayının 22-sində paytaxtın Neftçilər prospektinin Aznef dairəsindən Yusif Səfərov küçəsinə və Heydər Əliyev prospektinin Excelsior otelindən Sabunçu dairəsinə dək olan hissəsi günorta saatlarından sonra nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaq. Həmin ərazidən aeroport istiqamətinə və yaxud da əks istiqamətdə hərəkət edən nəqliyyat vasitələri alternativ olaraq beton yoldan istifadə etməklə Nobel prospektinə, oradan Nəcəfqulu Rəfiyev, Babək və Yusif Səfərov küçəsindən keçməklə 28 may küçəsinə, eləcə də şimal istiqamətdə də Balaxanı yolundan istifadə etməklə həm Azadlıq prospektinə, həm də Tbilisi prospekti istiqamətinə gəlməklə şəhər mərkəzinə doğru hərəkət edə bilərlər.